Ötən gün İranın Fars və Kirman əyalətlərində baş vermiş sel və daşqınlarda ölənlərin sayı 6 nəfərə çatıb. Bunu İranın Qırmızı Aypara Cəmiyyətinin sədri Mehdi Vəlipur deyib. O bildirib ki, hadisə baş verən bölgələrə 500 əməliyyat qrupu ezam olunub, 3000 nəfərdən çox insan sığınacaqlara yerləşdirilib, 20000 nəfərə yardım göstərilib, seldən ən çox Minab və ətraf kəndlər ziyan görüb. Qeyd edək ki, bundan öncə seldə 3 nəfərin öldüyü bildirilmişdi. کل این منطقه رفت زیر آب. ببینید این رودخونن، آقا این رودخونن، ما با چه زبانی به شما بگیم این رودخونن؟ چرا شما رودخونه رو تصاحب کنید؟ ببینید این بستر رودخونه، این پل ناکن، این پل ببین آب از مسیر خود بلدن. ببینید نگاه بکنید همه پلونشو بستن، همه پلونشو بستن. الان این مردم اینجا زندگیش رفتن زیر آب. اگر اینجا پل بسته بودن شهر کلمدی به همه دلیل رسید.